her bir mesele çok büyük önem taşıyır. Ben onlar arasında iki meseleyi hususuyla belirtmek isterdim. Birinci, müdafiə sahasında əməkdaşlıq işbirliği məsələsi, müdafiə sənayi sahəsində və qarşılıqlı hərbi yardım məsələləri bu bəyanamədə öz əksini tapır. Bu tarixi nailiyyətdir. Biz bir daha göstəririk ki, bundan sonra da hər zaman bir yerdə olacaq. Bundan sonra da bir-birimizin təhlükəsizliyini təmin edəcək. Necə ki, bugünə qədər Türkiyə və Azərbaycan bütün məsələlərdə bir yerdədir. Bundan sonra da bu belə olacaq.